Ülker üçün darıxıram, yanına sevinə-sevinə gedirəm. Qaydanda deyirəm ki, bu ayrılıqlar məni öldürəcək. Görüntülü danışıram, amma bir də var ki, onu hiss edəsən, öpəsən, qucaqlayasan. Bu sözləri əməkdar artist Mətanət İskəndərli həmin zaur verilişində deyib. Proqramda qızının görüntülərinə baxan sənətçi göz yaşlarını saxlaya bilməyib. Stat. Allah bütün qızları xoşbəxt etsin. Mənim də balalarım onların içində. Qızım uzaqdadır, qürbətdədir. Bir də görürsən ki, Ülkərə bənzəyən bir qız görürəm. Ürəyim əsməyə başlayır. Sonuncu dəfə yayda yanına getmişdim. 5 ay əvvəl Tuana adlı qızı dünyaya gəlib. Gözləri Ülkərinkinə oxşayır.